Salam hörmətli izləyicilər, Maşıdağ Mal Bazarından sizləri salamlayırıq. Əlimizdən gəldiyi qədər çəkiliş eləmişik. Yəni əlimizdən gəldiyi qədər çəkiliş eləyirik. Yəni çoxsu deyək ki, biraz uzun çək buranı. Yəni bilirsiniz, çoxdur da heyvan. Burada biraz çəkiliş biraz problemlidir. Biraz ondan danışım. Yəni elə olur ki, mal sahibi gətirmir və ya qonşusuna verir, tanışına verir. Gətirir satmaq, ona görə qiymətlər də zadda biraz çoxlu problem olur deyə bilmirlər, nə bilim, utanırlar. Yəni, əlimizdən gəldiyi qədər çəkiliş eləmişik. İnşallah videonun sona qədər izləyin, gözəl inəklər olubdur bu bazar. Yaxşı süd verən inəklər olubdur. Nömrələrini də sizlər üçün almışıq. Bu arada videomu mütləq bəyənin ki, daha çox insana geçsin, öz fikirlərinizi də şərh bölməsində yazın. İkinci kanalımız da bu videonun adındadır, Mübariz Emin TV. Diğer kanalımıza da abunə olarsınız inşallah. Çəkirik sizlər üçün qiymətləri soruşaq. Maşıdağ Mal Bazarı. Sübh tezləndi, səhər saat 7 tamamdır, bu hal-hazırda. Ha, bu qiymət neçədir bunda? 2500. 2500-ə. Nə cinsi gedir burada da? Yeridir. Nə qədər süd verir? 15 litr. 15 litrdə süd verir. Bu neçənci qarnıdır? 3-cü qarnıdır. 3-cü qarnıdır, dişi balasıdır. Qiymət neçə dedim, bir də deyək. 2500 manata. Deyirlər də sizdir. Mən də mallarımı çəkir, reklam edirəm. Ay maşallah. Bu nə qədər süd verir? Hə? Bu nə qədər süd verir? 30 litr. Qiymət 5000 manat. Qiymət neçə idi bunda? 5000 manat. 5000 manat. Ala cinsi gedir, nə gedir bunda? Ala. Holstein idi, Holstein. Balası neçə aylıqdır balası bunun? Aylıqdır. 40 gündür. Hala körpədir. Böyük də, göstər böyük. Heyvanın özü də böyükdür. Bu da sizin də? Mənim malımdır. Bu neçə yaddadır? Modelim 3700. 3700. Nə qədər süd verir bu? 20 litr. 20 litrdə bu süd verir balasını. Erkəkdir. İkisinin də balası erkəkdir. Maşallah. Qəşəyinə. Bu da bunlar da sizin deyə? Mənimdir. Bu neçə yaddadır? Akkulaqdır. Onlar da verir. 3300-ə. 3300-ə bunun da erkək balası. Bu nə qədər süd verir? 18 litr. 3300 manat. O da sizindir? Yox. Yox, dikdəki. Qarala var, erkək. Qarala, orada. Qardaşım var idi da, yəni inəkləri. Özəyə maşallah yaxşı inəklərdir. Bundan südlərinə necə? Yəni nətəri gəlib yoxlayırlar. Gəlib həyətdə sağa baxarlar da, indi alanlar onsuz bilir, nə inəmək lazımdır. Nömrə demək istəyirsən? 050. 050. Deyin, hansız deyirsən? Əyətdə, o siz səqədən, 050. 050. 410. 410. 84-49. 84-49. Ünvan haradır qardaş? Sabrabad. Sabrabad. Bahçıdan istəsələr, yəni hələ ki burada, siz elə böyün. Böyün satıldı, satıldı, satılmadı aparatsızda. Həyətdə də olur. Həyətdə də vardır. Bazar olsun, qardaş. Maşallah. Ağlıq evanda, yəni. Neçədir qiymət bunlarda? Demər qaqa, 14 litr verir. 14 litr su verir. Bala, kişi bala. Kişi bala, yəni. 4-cü qarındır. 2-yə deyirəm. 2000 manata. Azdır. Və bunlarda endirim də olur. Olur, olur, bəli, olur, olur. Yəni real aldı olsa endirim var, düşürür. Bu birisi, bu da sizindir. Bu verir 33 litr, 34 litr. Maşallah, bunu bir yaxından çəkək. Balası bir ay 25 günü doldurdu, ha. İkinci qarındır. Bu neçəyədi? 4-5-ə deyirəm. Sürücədən çəkək. Erkək baladır, bir ay 20, bir ay 15 günü doldur. Bir ay 15 günün balasıdır. Evet. Erkək baladır, balı erkək baladır. Bu bala... Südünə də qaranti verirsiniz. Bəli, bəli, qaranti yox qardaş, gəlib qapıda sahib aparacaq. Hə, gəlib sahib aparacaq. Hə, 33 litri, 35 litri gəlib qapıda sahib aparacaq. Bunu bir yaxından da göstərəcəyik. Bunun qiymət neçə dedin, bir də deyək? 4-5-ə demişəm, 5-ə demişəm, 5-nin. Yəni 2 manatda aşağı yerdə var. Aşağı yerdə var. Bunun neçənci qarınıdır? İkinci qarındır. Hə, ikinci qarındır.
Kurçusudur bu kardeşim. Nömrə deyilsən? 155 766 3379. Adım da Rauf, Ağdərə balası yap. Ağdərə balası. Ünvan aradı səndə? Ünvan şehirdə bura Zabrat. Məhəmmədi. Məhəmmədi də hə, Kürdəx Pirşit Kürdəxanı. Kürdəxanı qədəbə. Kürdəxanı. Yox, sağ ol da. Sağ ol qədəbə. Allah sağ olsun. Kürdəxanlı olmusan. Qiymət neçədir bunda ki? 2000-dir. 2000 manat. Nə qədər sül verir bu? 18 litr. 18 litr. Balası nə idi bunun? Dişi. Dişi. Neçənci qarnıdır bunun? Birinci qarnı. Burada nömrən var deyə sənin. Nömrə işləmir. O köy işləməsə bağlanacaq onun da. Yaxşı, bazar olsun ki. Qiymətlər neçədir qardaş bunlar da? 1800 manat. 1800 balası. Balası 14 litrdə süd verir. Diğerleri? O abi 22 litr süd verir. Balası 9 gündür. 9 gündür de doğuttu. Kıymet neçe dedi? 3200. 3200 manat. Bu diğeri? Bu da ki 2550 manat. 15 litr süd verir. 15 litr süd verir. Nömrə deysen? 070 595 55 70. Ünvan araydı? Zabrat. Zabrat. Bazar olsun öyle. Oğullar çamısı da dişidir ama sahibi yoktu burada. Dördün eba değil. Maşallah. 4000 eba. 3600 eda vardı. 3600 eda bunlar. Bunlar, bu nerede? Şey. Bunlar komşudan gelirler. Bunlar da simental olurlar. Hangisi yok şöyle bu? Yok. Ha? Bu neçe 4000'e? Dişi değil 4000'e. Bu bir şey de? 600'e de bunları. Ve telefon nömrəm var koymağa. Yaxşı. Yaxşı. Bazar olsun dedim. 050. 050. 205. 205. 0556. Ünvan araydı. Məhəmmədi. Məhəmmədi. Yaxşı. Sağ ol da. Sağ ol. Qiymət neçədir ki? 650. 650 manat. Nə idi? Eçə idi, dişi idi? Dişi idi, baronca cinsi. Baronca cinsi? Artımlı mal, qabağa gedən mal. Artımlı mal da, ha? Belə nömrəm var demək, ha? Ha, deyim. De. 077. 77. 606. 606. 50 eşlər. 50? Eşlər. Eşlər, ha. Bazar olsun orada. Min 350 manatı. Antikvar şeydi. Bu diğerleri bak şöyle. 1050 manatdan veririm. 1050 manatı. O da 1050. 30 veririm malı. 1050 manatı. Sərfəli mallardı. Sərfəli mallardı deyə. 15 yarım. 13 30. 13 30. 13 30. Bak şöyle bu. Qurbanlıq da olur sizdə. Hayır, hayır. Qurbanlıq quzu istəyir, mal istəyir, kesib doğranı verilir. Nə qədər istəyir? 10 ban mal istəyirini kesilir, verilir. 1 ton istəyir, kesilir, verilir. Kələ də kesilir, inəyə də kesilir, nə istəyirlər? Bir qarın doğulmuş mal da kesilir, əmkin mal da kesilir. Pastayan nə olur da, ha? Qurbanlıq quzu da olur. Nömrəyə deyilsən, bax, Şəli. 050-448-2311. Saxlasın, malları kesin. Sizə də saxlasın, malları var. Yaxşı, sağ ol, baxşı hələ. Sağ ol.